Mən onda Xan kəndindeydim, İsmət Qayıbovla, rəhmətliyinə. Ona görə ki, İsmət Qayıbov o vaxt baş prokuror gəlmişdi, Şükür Rızayevi girov götürmüşdülər 14 noyabrda ermənilər. Gəlmişdi ki, onu biz dəyişməyə, almağa. Və biz Xan kəndində olanda mən eşitdim ki, bəs Qaradağlı cəmaatı belə-belə bir məsələ olur. Dedim ki, İsmət müəllim, bəs mən gedirəm. Dedi, onda gedək, elə biz gedərik Bakıya, orada bəzi ermənilər vardı, burada Salatın əsgər olanı öldürən filan. Onlarla dəyişməliyik biz Şükür müəllimi mütləq. Biz qayıtdıq, gəldiyi adam 19-uydu. Həm də cəmaata görə qayıtdıq, gəldik. Özü çətinliklə gəldi. Əsgərən qalasını timişdilər axı ermənilər, oradan keçəmirdik. Jinkinin o komendant, vilayət komendantının vertolyotu ilə, helikopter ilə gəldik. Və səhərisi dedi, bəs komissiya gəlir. Öyle o təyari ilə də biz uçarıq Bakıya, Bakıda da o adamları verərəm, gəlib aparıb dəyişərik, belə, belə. Biz gəldik axşam 19-da, səhər-səhər 11-də